Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Moskvadan Sankt-Peterburg'a uçarken Tiver vilayetində qazaya uğrayan şəxsi təyyarənin qalıqlarındakı dəlgilər biznes jetin vurulduğu ehtimalını gücləndirib. Milla Azaxaraza istinadən bildirir ki, bu barədə Karsev Livi kanalı fotolar paylaşıb. Bildirilib ki, bu dəliklərin zenit sistemlerinden açılan ateş nəticəsində yarandığı iddia edilir. Vozavisya, Prigojin və onun sağ əli Wagner'in komandirlerinden olan Dmitri Utkin'in qəzaya uğrayan təyyarədə olduğunu təsdiqləyib. Şahidlerin sözlərinə görə təyyarə qəzaya uğramazdan öncə iki dəfə güclü partlayış səsi eşidilib. Təyyarənin zenit raket kompleksi ilə vurulduğu da iddia edilir.